Son illərdə evdə heyvan saxlayanların açdığını desək yanılmacaq. Əsasən də it, pişik, tutuquşu, dovşan saxlamağa üstünlük verilir. Bəs evdə saxladığımız heyvanın xəstə olduğunu necə bilək? Müsahibimiz Elnarə Cəbiyeva deyir ki, uşaqlıqdan ev heyvanları saxladığı üçün onların xəstə olduğunu da tez başa düşür. Uşaq olarkən tutuquşlarım var idi. İndi balıqlarım var. Bu pişiyin adı Garfield'dır. Artıq 2-ci ildir ki, birlikdəyik. Bu pişiyi çoxdan saxladığım, heyvanları sevdiyim üçün onların xəstə olduğunu tez anlayıram. Yemək yeməyəndə, su içməyəndə, aktiv olmayanda bilirəm ki, xəstədirlər. Başa düşürəm ki, həkmə getmək lazımdır. Özüm bacardığım üçün ilk növbədə qızdırmalarını ölçürəm. Daha sonra həkmə müraciət edirəm. Pişiklərdə hərdən stres olur. Belə situasiyalarda narahat olmağa ehtiyac yoxdur. Baytar həkim Svetlana Məmmədova deyir ki, xəstə heyvana ev şəraitində tibbi yardım göstərmək mümkündür. İlk növbədə heyvanın temperaturunu ölçmək lazımdır. Bütün heyvanlarda temperaturun ölçülməsi rektal şəkildə olur, yəni düz bağırsaqdan. Məsəl üçün, temperaturunu ölçürlər, baxırlar ki, məsəl üçün, əgər it pişikdə temperatur 39-dan yuxarıdırsa, təbii ki, təcili bir tədbir görmək lazımdır. Çünki temperaturdan heyvan tam yeməkdən imtina eləyə bilər, titrəmələr ola bilər, halsız ola bilər. İqlimin dəyişməsi ilə əlaqədar çöl parazitlərinin, yəni bit, birə, gənə və s. digər parazitlərin oyanması ilə əlaqədar ev heyvanlarında bir çox xəstəliklər yaranır. Yenidən baxırsınız ki, bir çox heyvanlar yüksək qızdırma ilə gəlir. 41, hətta 42-yə qədər qızdırmalı heyvanlar gələr. Bilirsiniz ki, gənələr heyvanı dişləyərkən xüsusilə söhbət itlərdən gedir. Çünki əsasən itlər səhər axşam gəzdirilir və bu zaman, yəni gənələrin dişləyindən sonra babezioz, piroplazmoz, erlihioz və s. digər xəstəliklər törənir. Yəni, bunlar qan parazitləridir. Hansı ki, heyvanı dişləyəndə qana bu toksini salır və ümumi zəhərlənmə gedir heyvanın bədənində. Svetlana Məmmədova onu da bildirib ki, ev heyvanlarının parazitlər xəstəlikləri yoluxmasının qarşısını almaq üçün onları vaxtlı-vaxtında çimizdirmək, tüklərini azaltmaq lazımdır. Əlinor Rüzəliyev, Elvin Zeynalov, ATV Səhər.